Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Realın yenicə həbsdən çıxan icraçı katibi və iqtisadçı ekspert Natiq Cəfərlidir. Biz onunla həbsindən, referendumdan, həmçinin manatın durumundan danışacağıq. Hoş gəlmişsiniz Natiq bəy. Hoş gördük. Əvvəlcə soruşaq ki, sizin qəfil həbsinizin və qəfil də azadlığa buraxılmağınızın pərdəarxası nə idi? Ehtimallarınızı bölüşün. Əslində, tam nə baş verdiyini bugünə qədər də tam aydınlıqlarla və ayrıntıları ilə bilmirəm. Amma görünən odur ki, həm həbsimlə bağlı verilən qərar spontan bir qərar olduğunu düşünürəm. Son zamanlar gəldiyim qənaət bundan ibarətdir ki, düşünülməmiş və bir anın içində gecə vaxtı verilmiş bir qərar idi. Çünki məhkəməm gecə saat 12-də oldu, yəni gecə vaxtı verilmiş bir qərar idi. Sonradan çox güman ki, bəzi məsələlər ortalığa çıxdı. Söhbət nədən gedir? Bu işlə bağlı mən 2 ilə yaxın şahid qismində dindirilmişəm. Və bu işin bağlanması haqqında qərar da olub və mən cərimələnmişəm, cəmi 400 manat cərimə ödəmişəm və bu xaricə çıxma qadağamda, bu işlə bağlı qoyulmuş qadağamda bu ilin əvvəlində, keçən ilin daha doğrusu sonunda, dekabr ayında götürülmüşdü. Yəni bu iş tamamilə bağlanmış bir iş idi və yenidən bu işi açmaq və həmin ittihamları yenidən səsləndirmək, bu işdə nə zərər çəkən var, nə şahid var, nə üzə duran var, heç nə yoxdur. Yəni yenidən bu işi bu maddələrlə qaldırmaq düşündülər, mən belə başa düşürəm ki, düşündülər ki, bu heç məhkəməyə gedib çıxası bir iş deyil. Çünki məhkəməyə gedib çıxası dəlillər, sübutlar yoxdur. Həm də aktlarım var, Vergilər Nazirliyinin aktı var, Maliyyə Nazirliyinin aktı var, yəni yoxlama aktları da var bu işlərlə bağlı və cəmi 400 manat cərimə olunmuşdum və o cəriməni də ödəmişəm vaxtında, keçən ilin sonunda ödəmişdim. Yəni, mən belə başa düşürəm ki, çox tələsik və spontan verilmiş bir qərar idi. Sonradan ataların misalı kimi ziyanın yarısından da qayıtmaq xeyirdir prinsipini çox güman ki, düşünüblər və beynəlxalq təzyiqlər də oldu, beynəlxalq səviyyədə çox ciddi reaksiya oldu bu həbsə və düşünürəm ki, bundan sonra indiki qərar qəbul olundu. Amma cinayət işi davam edir, cinayət işi davam edir. Həmin maddələrlə, həmin ittihamlarla cinayət işi davam edir. Mən onu soruşacaqdım. Bundan sonra necə proqnozlaşdırırsınız? Siz ev dustaqlığına buraxılmışsınız. Ev dustaqlığı deyil, amma Bakı şəhərini tərk etməməklə bağlı iltizam alıblar məndən. Və bu da mənə elə gəlir ki, Azərbaycanda bir ilkdir. Çünki belə hallarda əsasən ölkəni tərk etməmək haqqında iltizam alınır və ölkə ərazisində sərbəst dolaşmağa insanların imkanı olur, ya da polis nəzarəti olur. Məndə polis nəzarəti deyil, ölkədən çıxmağa onsuz da qadağa qoyulub, amma Bakı şəhərini belə tərk edə bilmərəm, məsələ Sumqayıta belə getməyə icazəm yoxdur belə demək mümkünsə. Və proses davam edir, çox güman ki, dindirmələr də davam edəcək, bu araşdırmalar da davam edəcək və bir neçə aydan sonra çox güman məhkəmə prosesi də olacaq. O məhkəmədən nə qərar veriləcək, açığı bugün demək mənim üçün çox çətindir. Bununla bağlı, hüquqlarınızı şəkildə müdafiə eləməyi düşünürsünüz? Yəni, həbsiniz hesab edirsiniz ki, qanunsuzdur və beynəlxalq məhkəməyə çıxma şansınız varmı? Prosedur necədir? Artıq beynəlxalq məhkəmə, Avropa İnsan Hüquqları Məhkəməsi üçün sənədlər tamamilə hazırlanıb bitib. Çox güman ki, bu həftə ərzində artıq son qərarlar da oraya əlavə olunub, göndəriləcək və prioritet əsasında bu işə baxılacaq və bir neçə aydan sonra bu işlə bağlı qərarın çıxarılması gözlənilir. Çünki Azərbaycanda bütün hüquqi proseduraları artıq keçmiş. Yəni, 5-ci maddə ilə, yəni qanunsuz həbslə bağlı bütün mərhələlər keçirilib Azərbaycan məhkəmələrində və artıq Avropa Məhkəməsinə verilmək üçün bütün sənədlər dediyim kimi hazırlanır. Çox güman ki, bu həftənin sonunda artıq sənədlər göndəriləcək. Sizin həbsinizin həmçinin sosial şəbəkədə yazdığınız statuslarla, fikirlərlə bağlı olduğu da ehtimal edilirdi. Yəni, bu cür iddialar səslənilirdi. Bu cür statuslar olacaqmı? Yəni, aktiv olacaqsınmı? Əlbəttə, təbii ki, həbsin əsas ana nədəni həm realdakı fəaliyyətim, həm iqtisadçı kimi, bir ekspert kimi dəfələrlə və gündəlik mütəmadi tənqidi çıxışlarım idi. Ana nədəni bundan ibarət idi, təbii ki. Və bu, həm realdakı fəaliyyətim davam edir və realda çox ciddi bizim proqramlarımız var, planlarımız var və bu sahədə çox böyük işlərimiz davam edəcək. Həm də mətbuatla artıq necə işləmişəmsə, bugündən sonra da elə işləyəcəm. Sosial şəbəkələrdə nə yazırdımsa, bugündən sonra da onu davam elətdirəcəm. Artıq bir neçə belə yazım da çıxıb həbsdən azad olunandan sonra. Yəni, heç bir dəyişiklik yoxdur əslində və həbsdə olduğum müddətdə insanın düşünməyə daha çox zamanı olur və mən bir daha əmin oldum ki, bu doğru yoldur. Yəni, bizim tutduğumuz yol doğru yoldur. Bizim yolumuz
Cumhuriyet değerlerinin bərpa olunması, ölkədə sivil şəkildə dəyişikliklərin həyata keçirilməsi, ölkədə ciddi və köklü institusional islahatların həyata keçirilməsi bu yol doğru yoldur. Əgər bu yol kimlərəsə mane olursa və bu yolun dilə gətirilməsi kimlərəsə qıcıqlandırırsa, deməli sən doğru yoldasan. Həbsinizdən sonra Respublika Prokurorluğu bir bəyanat da yaymışdı, açıqlama yaymışdı və belə nəticə çıxırdı ki, sizin həbsinizdən İlqar Məmmədovla bağlı istifadə olunub, yəni əleyhinə ifadə almağa cəhd olunub. İdeyanla bəyanatla tanışdınız mı? Mən onu 4 gün keçəndən sonra, həbsdən 4 gün keçəndən sonra bununla bağlı məlumat aldım. Çünki bir gecə məhkəmədən sonra polisdə saxlanılmışdım, 2 gecədə karantində qaldım Kürdüxanada. O zaman ərzində nə telefonla danışmağa, nə də vəkillərlə görüşməyə imkanım olmamışdı. Heç bir, yəni dünyadan təcrid olunmuş şəkildə qalmışdım və ilk vəkillərdən gələn kimi bu xəbəri mənə dedilər və mən də onlara dönə-dönə tapışırdım ki, çox sərt şəkildə bunu yalanlasınlar, bunun bir təxribat olduğunu desinlər və cəmiyyət də bilsin ki, bu prokurorluq orqanlarının yaydığı məlumat sırf təxribat xarakteri daşıyır. Realın daxilində bir ziddiyyətlərin yaranmasına hesablanmış bir addımdır. Və sonraki addımlar da göstərdi ki, bu işin üzərinə getmədilər. Çünki nasili, nasları yoxdur bu işin. Belə bir sözün düşünülməsi belə özü absurddur ki, mən belə bir cümlə işlədə bilərəm. Ona görə də bu işi davam elətdirmədilər. Mən əslində gözləyirdim ki, bu işin üzərində bir PR qursunlar. Amma sonradan görünən odur ki, saxlanıldı bu məsələ. Çünki ortalıqda əllə tutulacaq heç nə yox idi. Ona görə də mən düşünürəm ki, sırf təxribat xarakteri daşıyırdı və İlqar Məmmədovun həbsdə olmasından istifadə edərək və mənim həbsdə olmamdan istifadə edərək real daxilində və cəmiyyətin içində bir dedikodu salmaq düşünürdülər. Çox şükürlər olsun ki, nə İlqar bu məsələyə inanıb, nə dostlarımız bu məsələyə inanıb, nə də cəmiyyət bu məsələyə inanıb və bunun da əks reaksiya doğurduğunu görərək bu PR-ı, bu məsələni gündəmdən çıxartdılar və bir daha təkrar olunmadı. Natiq bəy, siz həbsdə olanda manatla bağlı çətin durum yaşandı. Təxminən 2 həftə ərzində manat dəyərdən düşməyə başladı. Banklar dollar satmadılar və Qarabazar genişləndi. Nəticədə baha şəkildə dolları satmağa başladı Qarabazar. Birdən-bir amma 2 həftədən sonra vəziyyət normallaşdı. Sizcə nə baş verdi? Bu vəziyyəti kim yaratmışdı? Əslində, sırf iqtisadi nöqtənlərdən baxdıqda ölkənin dollar olan tələbatı bəllidir. Yəni, həftəlik 2 dəfə hərraç keçirməklə, hərəsində 50 milyon dollar satmaqla ölkənin dollar olan tələbatı, valyuta olan tələbatı ödəmək mümkündür. Çünki ölkəmiz ciddi şəkildə ixracatdan asılıdır. Və həmin dövrdə, hətta bugünkü günlə də bir səsləşir məsələ, artıq yeni dərs ilinin başlanması ilə əlaqədar çox ciddi şəkildə xaricdən ölkəyə gətirilən malların sürəti artmışdır. Həm dəftər ləvazımatından tutun da paltara qədər hər şey xaricdən gəlir, ölkə heç nə istehsal eləmir. Və o dövrdə ajotajın yaranmasının səbəblərindən biri də bundan ibarət idi ki, ciddi valyutaya ehtiyac yaranmışdır. İndi həm o ajotajlı dövr biraz arxada qaldı, bir də Mərkəzi Bank Neft Fondu ilə birgə bir dəfəli 300 milyon dollar hərraca çıxartdılar. Dünən isə səhv eləmirəmsə 150 çıxartmışlar, onun 79 milyona yaxını satıldı. Yəni, görünən odur ki, daha artıq valyuta çıxartmaqla müəyyən qədər bu ajotajı saxlamağa düşünürlər, amma bu templə davam etmək mümkündür. Niyə vaxtında o 300 milyonu çıxarmamışdılar hər acı? Bunu bu işə məhsul olan şəxslər, yəni Mərkəzi Bankın rəhbərliyi, Maliyyə Naziri, əsasən də Mərkəzi Bankın rəhbərliyi cavab verməlidir əslində. Çünki atılan addımlar həmişə çox gecikmiş olur və Azərbaycan iqtisadiyyatı da bundan çox böyük ziyan görür. Əslində, 300 milyon dolları bəlkə də daha öncədən satışa çıxarsaydılar, belə bir ajotaj yaranmazdı. Amma görünən odur ki, bu tempi saxlamaq mümkün deyil. Hələlik bu ajotaj biraz yatıb, həm obyektiv səbəblərdən ki, xaricdən gələn məhsullar o dövrdə daha çox idi yeni dərs ili ilə əlaqəli, həm də daha çox valyuta çıxarıldı satışa. Müəyyən mərhələdə, yəni bu günlərdə biraz ajotaj yatıb, amma bu tempi saxlamaq mümkün deyil. Nə Mərkəzi Bank, nə Neft Fondu hər dəfə 300 milyon, 200 milyon, 150 milyon çıxara bilmir. Çünki Neft Fondunun da bəlli limiti var. Neft Fondu bu il ərzində cəmi 4 milyard dollar sata bilər. Qanunla bu qadağandır artıq satışa çıxartmaq. Mərkəzi Bankın da resursları kifayət qədər məhduddur. Cəmi 4 milyarda yaxın, hətta 4 milyarddan da az
ehtiyatı var. Yani bu məhdud ehtiyatlar çərçivəsində təbii ki, hər dəfə külli miqdarda valyutanı bazara çıxartmaq mümkün olmayacaq. Ona görə də düşünürəm ki, manatın yumşaq şəkildə də olsa, addım-addım da olsa dəyərdən düşməsi prosesi yaxın həftələrdə davamlı şəkildə gedəcək. Sizcə, bəs bu üsulla manatı nə qədər saxlamaq mümkün olacaq? Yaxud da nə qədər, neçə milyard xərcləməklə ilin sonuna qədər manat sabit saxlanıla bilər? Əslində, manatın bəzənləsinin neçə olmasından asılı olmayaraq, Azərbaycan mütləq valyuta xərcləyəcək. Çünki Azərbaycanın problemi ondan ibarətdir ki, Azərbaycanda valyuta gətirən şirkətləri barmaqla saymaq mümkündür. Xaricdən heç nə gətirə bilmirik. Yəni, mal satıb, mal ixrac edib, valyuta gətirə bilmirik. Ölkədə iki önəmli oyunçu var valyuta bazarında. Bir neft fondudur, bir də mərkəzi bankdır. Yəni, məcburən ölkənin dollar olan tələbatını mütləq bu qurumlar ödəməlidir. İstəyir manat 5 manat olsun, istəyir 10 manat olsun, heç bunun əhəmiyyəti yoxdur. Yenidən o dolları bazara çıxardacaq qurumların sayı kifayət qədər məhdud olduğuna görə həm Mərkəzi Bank, həm Neft Fondu bu addımları atmaq məcburiyyətində qalacaq. Sadəcə, bir müddət sonra həm Mərkəzi Bankın, həm Neft fondunun valyuta ehtiyatlarını qorumaq məqsədi ilə manatın yumşaq devalivasiyasını davamlı şəkildə gedəcəyini düşünürəm. Çünki yeni il gəlir və yeni ildə yeni büdcə qəbul olunacaq və yeni büdcə qəbul olunarkən yenə ana oyunçu neft fondu olacaq. Yəni, büdcənin təqribən yarısı neft fondunun çiyninə düşəcək və neft fondunun çiyninə düşdüyü vəsaitin manat şəklində büdcəyə transfer edilməsi üçün manatı daha da ucuzlaşdırmalıdırlar ki, valyuta ehtiyatlarına qənaət edilsin neft fondunun valyuta ehtiyatlarına. Ona görə düşünürəm, ilin sonuna qədər təqribən 1.90-1.95 civarında məzənnənin olması ehtimalı yüksəkdir. Çünki tək Azərbaycandan asılı olmayan da səbəblər var. Federal rezerv sisteminin yaxın zamanlarda toplantısı olacaq, iki toplantısı olacaq və ilin sonuna qədər bu iki toplantıların birində uçot dərəcəsinin artırılması qərarı çıxması gözlənilir. Bu da bütün dünyada dolları bahalaşdıracaq, bizim ətraf ölkələrdə dolları bahalaşdıracaq. Təbii ki, bunun Azərbaycana da təsiri mütləq olacaq. Yəni, həm daxili problemlərdən irəli gələrək, həm xaricdə yaşanacaq problemlərdən irəli gələrək, manatın məzənnəsi ilin sonuna qədər davamlı şəkildə aşağı düşməkdə düşərək gedəcək. Manatla bağlı yaranan ajitasiyaya diqqət çəkəcəm. Bəzi ekspertlər, yaxud əksər ekspertlər bildirirlər ki, burada Mərkəzi Bank rəhbərliyi qısa müddət ərzində qara bazara külli miqdarda dollar çıxararaq daha çox qazanmağa cəhd edib. Yəni, buradan Mərkəzi Bank rəhbərliyi qazanıb. Bu cür iddialar var. Söhbət Mərkəzi Bankın durumunun yaxşılaşmasından getmir. İddiaları bölüşürsünüz? Yox, mən iddiaları tamamilə bölüşmürəm. Çünki Mərkəzi Bankın birbaşa valyuta çıxartmaq imkanları məhduddur. Mərkəzi Bank ancaq banklar vasitəsilə valyuta çıxarda bilər. O banklarda olan valyutaların bir hissəsində bank rəhbərliyi qara bazara çıxardaraq daha çox pul əldə etə bilər. Amma qara bazarın dövriyyəsi kifayət qədər kiçikdir. Həddindən artıq kiçikdir. Yəni, söhbət böyük dövriyyədən getmir. Məsələn, 100 milyon çıxarmaqla 2 həftədə 9 milyon qazanc olduğu iddiası var. O, yenə deyirəm, Mərkəzi Bankın birbaşa bazara çıxmaq imkanı yoxdur. Mərkəzi Bank ancaq kredit verə bilər və yaxud da banklara dollar sata bilər və yaxud da banklara depozit hesabının açılma hesabı ilə manatla kredit verə bilər. Bu çox dərəcəsi səviyyəsində uyğun olaraq. Yəni, Mərkəzi Bank birbaşa bazarda birbaşa son istehlakda oyunçu deyil. Yəni, son satışı Mərkəzi Bank həyata keçirmir. Amma Mərkəzi Banka yaxın olan və yaxud da rəhbərliyinə yaxın olan banklar vasitəsilə bu əməliyyatı həyata keçirə bilər. Amma sonuc etibarilə burada bank rəhbərliyinin məsuliyyətidir ki, qara bazara onlar dollar ötürürlərsə, bu onların məsuliyyətidir. Bir, ikincisi, ümumiyyətlə normal iqtisadi sistem qurulsa, qara bazara ehtiyac da qalmaz. Dünyanın hansı normal ölkəsində qara valyuta bazarı mümkündür? Mümkün deyil. Qara valyuta bazarı ancaq bizim tipli ölkələrdə mümkündür. Məsələn, Özbəkistanda var, Türkmənistanda var, Tacikistanda var, bu tipli ölkələrdə var. Məsələn, Qazaxıstanda bu yoxdur. Hətta Rusiyanın özündə belə bu yoxdur. Çünki normal yüzlərlə banklar fəaliyyət göstərir, 10 minlərlə də valyuta dəyişmə məntəqələri fəaliyyət göstərir və bazarda olan tələb və təklifə görə məzənnələr müəyyənləşir. Azərbaycanda hər şey bir əldə cəmləşdiyinə görə, yəni bir mərkəzdə cəmləşdiyinə görə bizdə üzən məzənnə də yoxdur. Adını elə qoyublar, amma inzibati qaydada qəbul olunur qərarlar və mənə elə gəlir ki, hətta valyuta dəyişmə məntəqələrini yığışdırmaqla, bunları qadağan eləməklə daha böyük ziyan vurdular. Bu ajatajın daha çox yayılmasına səbəb oldu. Bir digər tərəfdən insanlar üçün də çox narahatçılıqlar yaratdı. Çünki bayram günləri, bazar günləri
banklar işləmirdi. Çox insanlar əməliyyat həyata keçirə bilmirdilər. Nə valyuta ala bilirdilər, nə valyutalarını dəyişə bilirdilər. Bu Azərbaycana gələn turistlərə də böyük ziyan idi. Yəni bunun özü belə valyuta dəyişmə məntəqələrinin qapanması belə qara bazarın yaranmasına səbəb oldu. Əgər bunu istəmirdilərsə, qara bazarın yaranmasını istəmirdilərsə, bunun çox sivil, çox asan yolları var. Elə valyuta dəyişmə məntəqələri geri qayıtmalıdır. Təqribən 4000-ə yaxın ölkə üzrə valyuta dəyişmə məntəqələrində insanlar çalışırdılar, evlərinə çörək aparırdılar, çörək pulu aparırdılar. Onlar da işsiz qaldı. İşsizlik ordusuna onlar da əlavə oldu, amma heç kimə dəyişmədi. Bu güya manatın məzənnəsinin sabit qalmasına xidmət etdi mi? Xeyr. Əksinə, ajatajın böyüməsinə, qara bazarın yaranmasına və qara bazarda dəllalların hərəkət eləməsinə şərait yaratdı. Ona görə də mən düşünürəm ki, bu səhv qərarı yenidən baxılmalıdır və yenidən valyuta dəyişmə məntəqələri bütün ölkə üzrə açılmalıdır. İqtisadiyyatın neftdən asılılığı da müzakirə olunan məsələlərdən biridir. Bəzi ekspertlər bildirirlər ki, hətta yaxın 10 ildə neftdən asılılığımız davam edəcək. Yəni vəziyyət o dərəcədə acınacaqlıdır. Əlbəttə, hətta rəsmi rəqəmlər də bunu sübut eləyir. Ölkənin xarici ticarətinin əgər 94%-ə yaxını neft məhsulları və qazdan ibarətdirsə və cəmi bu 9-10 milyonluq ölkə cəmi 6% qeyri-neft sektorunda ixracat payına malikdirsə, bu faciədir. Bu ölkənin neftdən asılılığının ən böyük göstəricisidir. Əgər büdcə parametrlərinə baxdıqda, büdcənin az qala yarısı birbaşa neft fondundan transferlərlə doldurulur və vergilər tərəfinə baxdıqda 7,8 milyard verginin təqribən 3 milyarda yaxını neft sektorundan gəlir. Yəni burada SOKAR-ın, ABŞ-in və podratçı şirkətlərin hansılar ki, onlarla podratçı şirkətlər var neft sahəsində çalışan, onlardan gələn vergilər hesabına formalaşır. Deməli, orada da neft sektorunun payı çox güclüdür, neftin payı çox güclüdür. Ona görə Azərbaycan illərdir çox səhv siyasət yürütdü Azərbaycan hökuməti. Yəni, neftin qiymətinin yüksək dövründə artıq o zaman nefti unutmaq lazım idi. Neftdən asılılığı 10 il bundan öncə bunun qarşımıza bir məqsəd kimi qoysaydıq ki, neftdən asılılığı azaldaq, bugün artıq həmin 10 ili doldurmuş olardıq. 2006-da başlansaydı, 2005-də başlansaydı bu proses, artıq qeyri-neft sektoru öndə olardı və doğrudan da bu zaman kəsimində ciddi bir iqtisadi dayanıqlı model hazırlamaq olardı. Bugün isə Azərbaycanın iki şeydə çox böyük sıxıntısı və ehtiyacı var. Bir zamanı yoxdur, bir parası yoxdur, pulu yoxdur. Hər iki problem Azərbaycan üçün ən böyük problemdir qarşımızda duran. Ona görə də indi hökumətin atdığı addımlarda da bir sistemlik yoxdur. Gəh kənd təsərrüfatını prioritet elan edib bəzi addımlar atılır, gəh turizm prioritet elan olunub bəzi addımlar atılır. Halbuki hamısı bütün addımlarda yarım çıxdır. Turizmi prioritet elan edirsənsə, sən mütləq vizaları birinci növbədə götürməlisən. Gürcüstan 108 ölkədən vizanı götürüb. Bizə amma viza problemi hələ də qalmaqdadır. Əgər turizm prioritetdirsə, gələn turistlərin valyuta dəyişməsini çox rahatlaşdırmalısan, halbuki burada da bayaq dediyim kimi ciddi problemlər var. Başqa sahələrin inkişafına təsir göstərirsə, məsələn, kənd təsərrüfatını önə çəkmək istəyiriksə, orada stimullaşdırma proqramlarına yenidən baxılmalıdır. Son məhsulun kəmiyyətinə və keyfiyyətinə görə dövlət pulu ödəməlidir. Halbuki indi tam səhv bir sistemdir. Torpaq sahəsinin genişliyinə görə subsidiyalar verilir ki, bu da torpaq üzərində, daha doğrusu kağız üzərində əkinlərin genişlənməsinə səbəb olur və korrupsiyaya yol açır. Yəni, prioritet sahələrin özündə belə problemlər var və Azərbaycan bir müddət İKT-ni prioritet elan elədi, İKT-də ciddi dəyişiklik olmadı və olması da gözlənilən deyildi. Çünki Azərbaycan kiçik dövlətdir və bu sahədə dünya devləri ilə mübarizə aparmağa, onlarla bir rəqabət aparmağa imkanı yoxdur. Kadrlarımız yoxdur, potensialımız yoxdur, universitetlərimiz zəifdir. Yəni, bir çox sahələrdə elan olunmuş prioritetlərdə belə problemlər var. Ona görə də Azərbaycana doğrudan da bir ciddi zamana ehtiyacı var ki, qeyri-neft sektorunu, real iqtisadiyyatı öz reisini otuzdursun, dayaqlar üzərinə otuzdursun. Təəssüf ki, artıq zamanımız da daralır. Sentyabrın sonunda referendum keçiriləcək. Konstitusiyaya ciddi dəyişikliklərin olması gözlənilir. Real hansı maddələrə ediləcək dəyişikliklərdən narahatdır? Çünki bəzi ekspertlər vurguluyurlar ki, bu dəyişikliklər, gözlənilən dəyişikliklər, cümhuriyyət dəyərlərinə ziddir. Bu cür ortalığa fikirlər atılıb. Siz necə düşünürsünüz? Əslində, referendumla bağlı qərarın nədən verildiyini bugünə qədər də mənə elə gəl ki, cəmiyyətdə heç kim bilmir. Yəni, nə baş verdi ki, nə ehtiyac duyuldu ki, birdən-birə belə bir qərar verildi və bir çox maddələrdə dəyişikliklərə gedilməsi haqqında qərar ortalığa çıxdı. Yeni institutların formalaşması, vitse-prezidentlik institutunun formalaşmasına ehtiyac yarandı. Yəni, bunu izah edəcək tərəf hökumətdir. Yəni, hakimiyyətin özü izah etməlidir cəmiyyətə ki, bu nədən doğur, bunun səbəbləri nədir və biz bunu niyə edirik?
və bundan sonra Azərbaycanı nələr gözləyir. Və hətta Yeni Azərbaycan Partiyası təşviqat qrupu yaradıb referendumla bağlı televiziyada çıxışdan imtina elədi. Yəni bu absurddur. Siz təşviqatla məşğul olan bir qrup televiziya çıxışından imtina eləyir. Bəs siz nəyə yaranmısınız onda? Yəni təşviqat vaxtı heç olmasa Yeni Azərbaycan Partiyası izah etsəydi, cəmiyyətə mesajlar versəydi ki, bu dəyişikliklər nəyə lazımdır? Ümumi sözlərdən başqa heç nə eşitmirik. Dövlətçiliyin qorunması, nə bilim, başqa bir belə bir standart formal cümlələr eşidilir. Amma nəyə görə bu baş verir? Açığı mən də bilmirəm. Mənim ehtimallarım var, bizim ehtimallarımız var, dəfələrlə müzakirə etmişik. Amma hökumət niyə bu addımı atır? Bununla bağlı kifayət qədər müxtəlif fikirlər səslənir. Bircə pozitiv məsələ var. Mən bəlkə də bunu demək biraz gülməli səslənər. Amma ən azından mənim üçün bircə pozitiv məsələ odur ki, sistemin oyun qaydalarını çox güman ki, dəyişikliklər gözləyir. Bugünə qədər olmuş oyun qaydaları yeni sistemdə yeni oyun qaydalarının tətbiqi ilə səciyyələnəcək və nəticələnəcək. Bunun özü özlüyündə bir pozitivlikdir. Yəni, bugünə qədər oturuşmuş sistemdən biz narazıyıqsa və bunun problemlərini görürüksə... Yenisi daha yaxşı mı olacaq? Bilmirik. Yenisi yaxşı olacaq, pis olacaq, bunu bilmirəm. Amma ən azından bu köhnə sistemdən imtina olunub, yeni bir dizayn olunmuş sistem gələcəksə, bunun özü özlüyündə fakt olaraq, yəni əməl olaraq deyil, nəticə olaraq deyil, fakt olaraq özü özlüyündə bir pozitiv məsələdir. Amma nə qurulacaq bunu biz bilmirik. Amma ən azından sistemin oyun qaydaları dəyişəcək və mənə elə gəlir ki, mübarizə artıq sistem daxili qüvvələrin içinə keçəcək. Yəni orada vitse-prezidentlik uğrunda mübarizə, səlahiyyətlər uğrunda mübarizə. Mənə elə gəlir ki, sistem daxilində ciddi problemlər yaşanacaq bu dəyişikliklərdən sonra. Təbii ki, cümhuriyyətçilik nöqtəyi nəzərdən baxdıqda prezident üsul idarəsinin daha da möhkəmləndirilməsi, parlamentin səlahiyyətlərinin kifayət qədər azaldılması və hər zaman parlamentin buraxılma təhlükəsi ilə qarşı-qarşıya qalınması özü-özlüyündə cümhuriyyətçilik dəyərlərinə ziddir. Seçilmə yaşının aşağı çəkilməsini mən o qədər önəmli məsələ saymıram açığı. Çünki mənə elə gəlir ki, bu məsələlərin fonunda ortalığa atılmış bir dəyişikliklərin bir növüdür ki, insanlar bura fokuslaşsınlar ki, nəyə görə yaş senzi aşağı salınır və müxtəlif versiyalar və komple teoriləri yaranmağa başlayırdı. Mənə elə gəlir ki, hökumət elə istədiyi bu idi. Mahiyyət qaldı bir tərəfə, hamı şəkildən danışmağa başladı, bu yaş məsələsindən danışdı. Və prezidentlik müddətinin 7 ilə artırılması da çox pozitiv bir məsələ deyil əslində. Amma indiki sistem daxilində və indiki seçkilərin nə vəziyyətdə, nə gündə olduğunu biz bilərəkdən bunun böyük bir əhəmiyyəti də yoxdur. Belə baxanda 3 il olsun, 1 il olsun, 5 il olsun, 7 il olsun, 10 il olsun. Əgər seçki yoxdursa, ölkədə normal seçki situasiyası yoxdur ki, seçim imkanları məhduddursa, o prezidentlik müddətinin neçə il olmasının elə də böyük əhəmiyyəti yoxdur. Məncə, bu mənim şəxsi fikrimdir. Amma mən bir daha təkrar edirəm ki, faktoloji olaraq əgər yeni bir oyun qaydaları gələcəksə və bu yeni oyun qaydaları köhnə sistemin daşlarını yerindən oynadacaqsa, faktoloji olaraq, nəticə olaraq deyil, faktoloji olaraq mən bunu pozitiv qiymətləndirdim. Bəs müxalifətin, həmçinin cəmiyyətin etirazı yetərlidir mi? Əslində cəmiyyət mənə elə gəlir ki, heç bilmir nə baş verir. Yəni cəmiyyətin böyük kəsmi... Mən müxalifət haqqında da deyəcəm, cəmiyyətin böyük kəsmi bu dəyişiklikləri algılamayıb, bilmir nə baş verir və bu dəyişikliklər nəyə görədir, bu konstitusiyada olan dəyişikliklər bunların həyatına necə təsir göstərəcək, bunu bilmirlər və heç maraqlanmırlar da. Çünki Azərbaycanda konstitusiya işlək bir qanunlar toplusu deyildi. İnsanlar artıq özlərini konstitusiyadan kənar görürlər, yəni konstitusiyada çox gözəl maddələr də var. Məsələn, seçki maddəsi də var ki, azad seçki olmalıdır. Olub mu bugünə qədər? Azad rəqabət maddəsi var. Olub mu bugünə qədər iqtisadiyyatda azad rəqabət? Yəni, konstitusiya elə bir ki, özü-özlüyündə bir formal kitabçaya çevrilib. Çox təəssüf ki. Müxalifətə gəldikdə, təbii ki, müxalifətin bu məsələlərə, bu dəyişikliklərə etiraz eləmək haqqı idi və haqqları da var, etiraz da etməlidirlər və bu etirazları sistemli şəkildə cəmiyyətə çatdırmalıdırlar. Sadəcə, mənim də şəxsən təəssüf doğuran hal ondan ibarətdir ki, bu dəyişikliklərin mahiyyəti qalıb bir tərəfə şəklindən daha çox danışılır, şəkli üzərindən daha çox propaganda aparılır, təbliğat aparılır ki, bu da əksinə cəmiyyətin daha çox bilgilənməsinə deyil, daha çox fokuslanırlar formallığa doğru. Yəni, bir daha təkrar edirəm, yaş senzi məsələsi və yaxud da prezidentlik müddəti məsələsi daha önə çıxır. Əslində, burada çox fundamental məsələlər var.
Konstitusiya edilən dəyişikliklərdə informasiya çıxış məhdudiyyətləri var. Bu çox ciddi məsələdir. Bu informasiya çıxış məsələsi haqqında demək olar ki, danışılırmır. Konstitusiya edilən dəyişikliklərdə vətəndaşlıqdan məhrum edilmə səlahiyyəti verilir. Bunun haqqında danışan yoxdur. Belə çıxır ki, sabah hər birimizi kimi xoşuna gəlmədilər, bu ölkədə yaşamağını istəmədilər, vətəndaşlıqdan məhrum edəcəklər. Əslində bu çox yanlış bir qərardır. Yəni çox ciddi məsələlər var ki, onlar qalıb bir qıraqda, ancaq rəqəmlər üzərində, yaş cenzi üzərində və müddət üzərində əsas məsələlər gedir. Məsələn, vitse-prezidentlik institutu maraqlı bir təklifdir. Bilmirik nə olacaq. Nəyə görə bu vitse-prezidentlik institutu yaradılır? Yəni bu haqda diskussiya getsə mənə elə gəlir ki, daha maraqlı olardı. İnsanları bilgiləndirmək daha doğru olardı. Amma təəssüf ki, cəmiyyət kimi müxalifət də ancaq görüntü haqqında, yaranmış görüntü haqqında danışır, amma mahiyyət qıraqda qalıb. Bir daha təkrar edirəm ki, cəmiyyətin ümumiyyətlə bu dəyişikliklərdən ya xəbəri yoxdur, ya marağı yoxdur. Çünki Konstitusiyanın bunun həyatında önəmli rol oynadığını vətəndaş qəbul etmir. Yəni bunu görmür. Ona görə Konstitusiya ilə vətəndaş paralel dünyalarda yaşayırlar. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Sağ olun. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Realın icraçı katibi Natiq Cəfərli idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.